Amerika Birleşmiş Ştatlarının Washington ştatının Seattle şəhər məhkəməsi Rusiya Dövlət Dumasının deputatı Valeri Selezniovun oğlu Roman Selezniovu 27 il müddətinə azadlıqdan məhrum edib. O, kiber cinayətkarlıqda ittiham olunur. Bundan başqa Amerika Birleşmiş Ştatlarının daha iki ştatı Roman Selezniova qarşı ittiham irəli sürəcək. Rusiyalı hakerin vəkili Igor Litvak hökmdən apellyasiya şikayəti verəcəyini bəyan edib. Roman Selezniov 2014-cü ilin iyulunda istirahət etdiyi Maldiv adalarında Amerika Birleşmiş Ştatları xüsusi xidmət orqanlarının əməkdaşları tərəfindən saxlanılıb və Amerikaya gətirilib. Onun atası Liberal Demokrat Partiyasının deputatı Valeri Selezniov oğlunun Amerika Birleşmiş Ştatları tərəfindən oğurlandığını bildirib. Ona qarşı irəli sürülən ittihamda qeyd olunub ki, Rusiyalı haker 3 milyona yaxın kredit kartının nömrələrini oğurlayaraq ümumilikdə Amerika Birleşmiş Ştatlarına 170 milyon dollar zərər vurub.